Əziz izləyicilərim, əla qiymətə obyektimiz çıxıb satışa. Hazırda icarədədir. Bəli, şüşə sexi kimi fəaliyyət göstərir. Yerləşmə yeri də əladır. 68 kvadratdan ibarət olan obyektdir. Deməli, tam şəraitlidir. İşığı, suyu hamısı var. Sanitar qovşağını göstərdim sizə. Burada isə dincəlmə otağıdır. Və digər istiqamətdən də göstərirəm. Bina hündür mərtəbəli tam yaşayışlı binanın artıdır. Birinci mərtəbəsidir. Yəni yarı zirzəmi deyil. Birinci mərtəbədir. Demək, bax bu hissəni görürsüz. İstəsəniz iri bir vitraj pəncərə yığa bilərsiniz. İstəsəniz bir neçə yerə bölə də bilərsiniz. Hazırda şüşə sexi kimi fəaliyyət göstərir. Arendator da deyir ki, xahiş eləyir ki, alan olsa, heç məni dəbərdməsə mən illərlə qalıb işləyərəm burada. Özünüz də istəsəz, bir daha qeyd edirəm, iri bir pəncərə açıb, bir neçə yerə bölüb arenda verə bilərsiniz. Yerləşmə yeri Xırdalan şəhəri. Bazara yaxın bir məsafədədir. 68 kvadratlıq obyektimiz üçün sahibi 88 min manat pul istəyir. Yəni realda olsa endirim də eləyərəm. Müqavilədir. Yaxın vaxtlarda bina kupsalan kimi obyekti kupslaşdırmaq mümkündür. Əlavə məlumat üçün nömrəmi qeyd edirəm. Zənglərinizi gözləyirəm. Sağ olun.